Kadrlarda görünən bu insanlar qarşı tərəfin hərbiçiləridir. Ordumuzun son əməliyyatları nəticəsində bütün strateji yüksəklikləri əldən verən erməni silahlı birləşmələri indi yeni mövqelər axtarışındadır. İndi sizə ekskluziv görüntüləri təqdim etmək istəyirik ki, o görüntülərdə hərbi cəhətdən heç bir əhəmiyyəti olmayan mövqe qurur düşmənlər. Bax, qarşıda hazırda onlar iş aparırlar. Pərən-pərən düşən ermənilərin səngər qazmağa da hərbiçiləri yoxdur. Qarşı tərəfdə işləyən mülki insanlara açıq-aydın müşahidə etmək mümkündür. Ordumuzun mövqelərindən demək olar ki, 90 dərəcə altda qərarlaşan ermənilərin bütün hərəkətləri nəzarətdə saxlanılır. Arxamda gördüyünüz kənd Talış kəndidir. Müzəffər ordumuz son əməliyyatlar nəticəsində kənd ətrafındakı bütün yüksəkliklərə sahibdir. Qeyd eləyək ki, Talış kəndi ilə yanaşı ordumuzun əldə etdiyi mövqeylərdən qarşı tərəfdən təqribən 10 kilometrdən artıq əraziyə tam sərbəst nəzarət etmək mümkündür. Durduğumuz hazırki yüksəkliklər düşməndən son əməliyyatlar nəticəsində əldə etdiyimiz yüksəkliklərdir. Əlverişli yüksəkliklərdir. Düşmənin hər bir hərəkətinə nəzarət edirik. Təminat yollarına nəzarət edirik. Düşmənin bütün təminat maşınlarını, özlərinin hərəkətlərini açıq aydın görürük və nəzarətimizdədir. Gördüyünüz kimi Talış kəndini də tam nəzarətdə saxlamağa əlverişli yüksəkliklərdir. İşğaldan azad olunan yüksəkliklər hesabına düşmənin nəzarətdə saxlanması ilə bərabər mütəmadi atəş altında qalan kəndlərimiz də təhlükədən çıxıb. Arxadakı, yəni mülki əhaliyə, dinc əhaliyə, sakinlərə burdan demək istəyirəm ki, əmin olsunlar, rahat olsunlar. Daha bizim kəndlər, yəni onların atəşi basqın altında qala bilməz. Onlar çox geridədirlər və ordumuza hal-hazırda ruh yüksəkliyi olduqca böyükdür. Ordumuz böyük əzmə, böyük, necə deyim, qüvvəyə layiqdir, malikdir. Ali Baş Komandanın, cənab prezidentimizin sadəcə əmrin gözləyirik ki, daha da irəli, daha da, necə deyim, öz torpaqlarımızın azad olunması üçün daha da irəli gedib, daha da düşməni geri oturda. Erməni silahlı bölmələrindən fərqli olaraq Azərbaycan ordusu azad etdiyi ərazilərdə tam möhkəmlənib. Ön cəhb olmasına baxmayaraq, hərbiçilərimizin istirahət, yataq, yemək şəraiti eləcə də maddi texniki təchizatı ən müasir standartlara cavab verir. Əsgər qardaşım, bax nələri müşahidə edirsən? Önümüzdə düşmənin mövqeləri yerləşir. Hal-hazırda biz indi onları müşahidə edirik. Biz hal-hazırda bizim mövqələrimiz yüksəklikdədir. Bu barədə heç bir qorxumuz yoxdur. Fəxr edirik ki, ön cəhbədə xidmət edirik. Bütün hər kəsə salamlarımı bildirirəm. İnşallah bütün hamı sağ-salamdır, evinə valideynlərinin yanına qayıdır. Burada vəziyyət inşallah çox gözəldir. Düşmənlər, yəni biz onlardan üstünük, təpədəyik. Onlar elə bir şey, onlardan qorxmuruq. İnşallah qalan torpaqlarımızı da geri qaytararıq. Evdəkilərə salam demək istəyirəm. Demək istəyirəm, mənlə nigaran olmasınlar. Şükür Allah, vəziyyət yaxşıdır. Öz torpaqlarımızın yarısını almışıq. İnşallah da ki, yarısını birinci komandada alacağıq. Azərbaycan Respublikasının millətimizə, yəni sözüm budur ki, arxain olsunlar. Biz burada varıqsa, onlar da rahat olsunlar. Biz hər an torpaqları, hər an vətən uğrunda canımızı qoymağa hazırıq. Bak, qardaş, özün hansı bölgədəsən? Özüm Cəlilabad rayonundan. Evinə, ailənə, valideynlərinə nə sözün var? Evimə, ailəmə, can sağlığı, salamlarımı burdan yollayıram. Yəni, heç bir yerdən narahat olmasınlar. Bu cür Azərbaycanın vətənpərvər igid oğlanları Azərbaycan ordusunda qulluq eləyir. Azərbaycan əskərinin yüksək döyüş ruhu vətənə, millətə bağlılıq hisslərə və qüruru qələbənin heç də uzaq olmadığından xəbər verir. Elnur Tofiq, Elmin İspəndiyarov, Rövşən Abdurrahmanlı, Lider TV, Tərtər, Talış kəndi.